kimi şovda. Yara geldi ki Family Party eləyək bugün biz Gül kimi şovda və bir ailəni dəvət elədi. Hamısını dəvət eləsəydi, bəlkə də artıq yer olmayacaqdı. Tamaşaçıların yerində də onlara eləşəcəkdilər. Amma görək neçə nəfər gəliblər, bağlanırıq Şəbnəmə. Salam, xoş gəlmişsiniz. Bugün qonaqlarımız İstedadlar ailəsidir. Təranə xanım, Musa bəy, Qumral xanım, Sevgim xanım, Mir Hüseyin bəy. Buyurun, xoş gəlmişsiniz, buyurun. Xoş gördük, xoş gördük. Necəsiz? Yaxşı, sizi gördük, lap gözəl olduq, lap yaxşı olduq. Köhnə tanışlardansız sizdə. Yəni, tanışlıq verdiniz, çox sevindik. Xanımların üçü də bir-birindən gözəldir. Bilmirəm, hansına başlayayım birinci sual verməyə. Elə Təranə xanımdan başlamaq istəyirəm. Təranə xanım çox gözəlsiz, çox pozitivsiz. Qısqanılmayası xanım deyilsiz. Bəs siz necə, Musa bəyə qısqanırsınız? Nə bilim, təvcə qısqanan vaxtım gedib. Mən qısqanıram səni, bilmirəm ki. Musa bəy qısqanır. Belə də, mən çox qısqanıram ondan. Ondan mən çox qısqanıram. Qumral xanıma sual vermək istəyirəm. Həm blogerliyə edirsiniz, həm müğənniliyə. Amma müğənniliyə biraz gec başladınız. Niyə belə? Onun səbəbləri də valideynlərimdir təbii ki. Sonra da yoldaşım. İcazəmi alandan sonra başlamışam. Yaxşı ki, başlamışsınız. Sevgim xanıma sual vermək istəyirəm. İncəsənətin sirlərini, musiqi sirlərini atadan öyrənirsiniz, yoxsa anadan? Belə ki, mən gənc yaşlarımdan musiqi təhsili alan bir insanım. Yəni, belə ki, hər kəsin öz dəstəyi, müəllimlərimin və həmçin valideynlərimin dəstəyi öz üzərimdədir və mən də onları doğrultmağa çalışıram, yəni onların əziyyətlərini. Ən çox anadan, yoxsa atadan öyrənirsiniz sirləri? Bilmək, demək olmaz yəni. Mən gözümün açandan elə bir onların hər ikisini də mənim üzərimdə öz əməyin dəstəyini görürüm. Onu görəm belə demək qeyb Dəstək alır, anadan. Təsdiqləyirsiniz. Ola bilər. Və Əmir Hüseyin bəyə sual vermək istəyirəm. Bu cür istedadlar ailəsi ilə qohum olmaq necə isti? Çox gözəl, çox yaxşı, nə deyim. Hər kəsə arzu edərdim. Bu qədər. Müziyyə müəlliməsində çox utancaqdır. Özü haqqında, yəni istəmir də heç vaxt məlumat verə. Mən bunu dəfələrlə deyirəm ki, Hüseyin, sən özü təqdim eləyəndə özün kimi təqdim eləmirsən. Hüseyin əslində çox istedadlı bir gəncdir, cavan oğlandır. Amma ki, prezident təqaüdçüsüdür, gözəl tarifatçısıdır, onun atası da, özü də, şəcərəsi də böyük, genişdir. Amma heç vaxtı müəllimdir əslində. Demir, amma demir, hər dəfə deyirəm, ay Hüseyin, özü gözəl təqdim elə. Niyə özü gözəl təqdim eləmirsən? Bir sən utanır. Niyə utanırsan? Təqdim elə də özü deyirəm. Təranə xanım, son sualım. Qızlarınız qısqanmır ki, niyə məhz Qumralın adını özünüzə ləqəb götürmüsünüz? Yox, qısqanmaz. Qısqanmırlar heç birisi. Yəni, ikisi də çox istəyir Qumralı. Qumral olanda onlar yox idi. Ona görə Qumral neyiniyorsun ki, tez gəlib də Qumral evə. Görsünüz ilk evlad. Buyurun studiyamıza, orada daha maraqlı söhbətlər olacaq. Gedək studiyamıza. Gedək.